Marinyoli Bələdiyyəsinin 4 ictimai məktəbi hibrid tədris prosesinə keçib. Ümumilikdə 42 sinifdə qarışıq tədris prosesi aparılır. Marinyoli Təhsil Resurs Mərkəzinin hüquqşünası Mako Budağaşvilinin sözlərinə görə, hər 4 məktəbdə valideynlər və şagirdlər tərəfindən distant təhsilə keçid tələb olunub. İndiki mərhələdə Qasımlı, Təzəkənd 1 saylı, Marinyoli şəhər 1 saylı və 5 saylı ictimai məktəblərdə hibrid tədris prosesi aparılır. Resurs Mərkəzinin hüquqşünasının sözlərinə görə, məktəblərin sayı arta bilər. Məktəblər tərəfdən tələblər davam edir. Bəzilərinin nəqliyyat problemi var. Bildiyiniz kimi, ölkə miqyasında məhdudiyyətləri var. Nə öz vəsaitləri ilə hərəkət edə bilirlər, nə də məktəb təmin edə bilmir. Çünki kifayət qədər maddi vəsait yoxdur. Buradan irəli gələrək belə pedagogları distant rejimə keçirmək məcburiyyətindədirlər. 1 fevral tarixində Marinyoldə tədris prosesi sinif otaqlarında bərpa olundu. Müəllimlərin bir qismi nəqliyyat olmadığına görə iş yerinə qayıda bilməyib. Valideynlərin bir qismi isə koronavirusa görə uşaqlarını məktəbə aparmaqdan çəkinib və onlayn tədrisə üstünlük verib. Qeyd edək ki, 4 fevral tarixində Gürcüstan hökuməti bələdiyyə nəqliyyatının bərpası barədə qərar qəbul edib. İctimai nəqliyyat fəaliyyətini 8 fevral tarixindən bərpa edəcək.